Mənim yeganə ümidim idi. Mənim ürəyim idi o. Mən anayam. İndi mən nə edim? Xədicə Güləliyeva fevralın 7-sində Dövlət Neft Şirkətinə məxsus Əli Əmirov adına neft qaz çıxarma idarəsində iş vaxtı qəzada həyatını itirən Yunus Güləliyevin anasıdır. Baş vermiş hadisə ilə bağlı fevralın 9-unda SOKAR-ın rəsmi saytında bu açıqlama yayınlandı. Fevralın 7-sində Əli Əmirov adına neft qaz çıxarma idarəsinin elektrik avadanlıqlarının təmir səxinin 5-ci dərəcəli elektrik montyoru 1974-cü il təvəllüdlü Yunus Güləliyev növbədə olarkən həmin gün iş növbəsində olmayan elektrik montyoru Rafiq Əhmədovun xahişi ilə şəxsi məqsədlər üçün yaxınlıqdakı Qaradağ Maşın Qayırma Zavodu Açıq Səhmdar Cəmiyyətinin həyətində yerləşən və sözügedən idarəyə heç bir aidiyyatı olmayan 6 kilovoltluq yarım stansiya ayrıcını açmaq istəyərkən gərginlik altına düşmüş və saat 15:20 radələrində onun meydi paylayıcı qurğuda aşkar edilmiştir. Oğlunun harada öldüyünü dəqiq bilməyən və hadisədən yalnız 2 saat sonra oğlunun cəsədinin yuyulmaq üçün məsciddə olduğu zaman xəbər tutan ana deyir ki, SOKAR hadisənin günahını mərhumun üzərinə yıxmağa çalışır. Почему он один пошел? Почему не двое? Почему туда без разрешения? Niyə o tək gedib? Niyə 2 nəfər getmədilər? Nəyə görə ora icazəsiz? Nəyə görə mühafizəsiz? Nəyə görə buraxmışsan onu? Sən hardan bilirsən, bəlkə elə bu düşməndir. Zavodu patlatmaq istəyir. İndi məsələni bağlamaq üçün onu günahkar bilirlər. Ananın yeganə istəyi istintaqın düzgün araşdırılması və hadisənin günahkarının oğlunun olmadığının sübuta yetirilməsidir. Neftçilərin hüquqlarının müdafiə komitəsinin sədri Mirvari Qəhrəmanlı hesab edir ki, işçinin iş vaxtı icazəsiz başqa əraziyə çıxması mümkün deyil. İşçi heç vaxt iş yerini öz başına tərk eləmir. İşçi heç vaxt getdiyib yarım stansiyada işığı söndürməyə, ora nəyisə müdaxilə edə bilməz, o qeyri mümkün. Hadisə, komissiya təşkil olunub, araşdırılmadan rəy vermək bu tamamilə düzgün deyil. Mirvari Qəhrəmanlının sözlərinə görə analoji hadisələrdə heç vaxt rəhbərlik cəzalandırılmır. Əmək müfəttişliyi susur, müvafiq hüquq mühafizə orqanları susur, nəyə susur? Mən müşahidə aparıram, görürəm, işlərlə əlaqə saxlayıram. Baxsınlar, görsünlər ki, hansı məsul şəxsin cinayət məsuliyyətinə cəlb olunur, yaxud da adam işdən çıxarılıb. Fəhlənin elədiyini görürlər, bıraxdığı səhvi görürlər. Ona görə işə götürülənlərin əksəriyyəti ya kimisə adamdır, kimisə qohumudur. Nəzarət zəifdir, icra zəifdir və ara yerdə kimsəsiz, adamsız insan ölür və ailə başsız qalır. Əli Əmirov adına neft qaz çıxarma idarəsinin kameraya danışmaq istəməyən rəisi Ramin Quliyev Meydan TV-yə deyib ki, hadisə ilə bağlı rəsmi açıqlamanı SOKAR verib. Digər məlumatlar ananın suallarına isə istintaqın yekunundan sonra cavab tapılacaq. Təzminat məsələsinə gəlincə, rəis bildirib ki, qanunda nəzərdə tutulan qaydada işçinin ailəsinə təzminat ödəniləcək. Hadisəni araşdıran Qaradağ rayon prokurorluğundan bildiriblər ki, istintaqla bağlı Bakı şəhər prokurorluğu açıqlama verə bilər. İkincidən Meydan TV-yə bildirilib. Fevralın 7-sində Lökbatan qəsəbəsində yerləşən Dövlət Neft Şirkətinin Əli Əmirov adına neft qaz çıxarma idarəsində elektrik vəzifəsində işləmiş Yunus Güləliyevin 6 nömrəli elektrik paylayıcı qurğuda elektrik cərəyanı vurma əlamətləri ilə meytinin aşkar edilməsi faktına görə Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.2-ci əmək mühafizəsi qaydalarını pozma, ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlamış, iş üzrə məhkəmə tibbi, məhkəmə təhlükəsizliyi texnikası, ekspertizaları təyin edilmiş və digər zəruri istintaq hərəkətləri yerinə yetirilmişdir. Hazırda iş üzrə istintaq tədbirləri davam etdirilir.